Dəyərli müəllimlər və müdavimlər, hər vaxtınız xeyir olsun. Artıq model sınaq 7 başlığı altında növbət bir sınağın izahını təqdim edirik. İzah etməmişdən öncə bir daha xahiş edirik ki, YouTube kanalımıza abunə deyilsinizsə, mütləq kanalımıza abunə olmağı unutmayın. Həmçinin bu video izahı da siz öz yoldaşlarınız arasında paylaşa bilərsiniz. Rəy yazmağı da bizdən əsirgəməyin. İndi isə keçək suallarımızın izahına, maraqlı suallardır. Deyir, quruluş sözü düzəltmə sözlə ifadə olunan təyin olduğu nümunəni seçin. Baxın, yoldaşlar, bizə bəzən deyə bilər ki, hansı cümlədə təyin düzəltmədir. Ya da saxlayaq ki, təyin heç bir halda düzəltmə ola bilməz. Təyinin ifadə vasitəsi düzəltmə ola bilər. Yəni, məsələn, deyə bilər ki, təyin harda düzəltmə sözlə ifadə olunub. Bəli, təyin düzəltmə olmaz. Təyinin ifadə vasitəsi olan nitq hissəsi düzəltmə ola bilər. Çünki cümlələr qurulursa ya sadə olur, ya mürəkkəb olur. Bizə də burada deyir ki, qurulursa düzəltmə sözlə ifadə olunan təyin. Yəni, bizim təyinimiz qurulursa düzəltmə olmalı. Gəlin, baxaq indi. Deyir ki, dağınıq saçlarını əli ilə sığallayırdı. Bax, nəyə dedi sığallayırdı? Kim sığallayırdı o? Mübtədə buraxılıb. Nəyi sığallar saçlarını? Nəyi ilə? Əli ilə? Hansısı, necə saçlar? Dağınıqsa. Baxın, yoluşlar. Burada dağınıq sözü təyin olsa da, dağınıq sözü sadə da. Çünki dağ, dağın, dağınıq deyilə ifadə yoxdur. Sənin burada təyinin sadə elə deyil, sənin cavabın bir ola bilməz. Bu getdi. Azacıq yeyəndən sonra qaranlıq otağa keçib uzandı. Bax, nə etdi? Uzandı. Kim uzandı o? Nə zaman uzandı? Azacıq yeyəndən sonra, baxın, azacıq yeyəndən sonra, demək, qaranlıq otağa keçib uzandı. Hansı səhz necə? Qaranlıq otağa keçib uzandı. Baxın, burada zəfri-zəfri çıxımın uyğunu, burada metis təyin yoxdur. Burada. Sildik. Tanınmış şairlə bir neçə gün söhbət etdi, xeyli məlumat əldə etdi. Baxın, yoldaşlar, nə etdi? Əldə etdi. Nəyə əldə etdi? Məlumat əldə etdi. Nə qədər məlumat? Xeyli məlumat. Tanınmış şairlə bir neçə gün söhbət etdi. Nə etdi? Söhbət etdi. Kim söhbət etdi? O, mübtədə buraxılıb. Kim ilə söhbət etdi? Şairlə söhbət etdi. Tamamlıq. Nə qədər? Bir neçə gün söhbət etdi. Demək, təyin və tanınmış şair. Hansı şair tanınmış? Baxın, yoldaşlar, bunu tanınmış sözü. Təyinli və sözün kökü. Tanın və tanınmış. Bunları silim ki, qarışmasın. Tanın və tanınmış şair. Demək, sənin təyinin var, böyle eyni zamanda düzəltmədi. Cavabın biri oldu. 3. Sağollaşan oğlan tez də yeriyərək oradan uzaqlaşdı. Bax, nə etdi uzaqlaşdı? Kim uzaqlaşdı? Oğlan. Hansı oğlan? Sağollaşan oğlan. Sənin təyinin mürəkkəbdir, götürmürəm. Soyuqqanlı insanlarla o qədər də yaxşı yola getmirdi. Nə dedi? Yola getmirdi. Kim yola getmirdi o? Kimi ilə insanlarla yola getmirdi? Hansı insanın soyuqqanlı insan? Burada da sənin təyinin mürəkkəbdir. Bizə bir dənə yeganə düzəltmə təyin üçlü oldu. Tanınmış sözü bəli, burada düzəltmə təyin. Bizim cavabımız oldu yalnız və yalnız 3. Növbət suala keçid edək. Deyə fikirlərdə yalnız birinin aid olduğu cümləni seçin. Baxın, yoldaşlar, MİQ-də bu tipli suallar test-testin qarşınıza çıxa bilər. Mütləq diqqətli olacaq. Deyir, fikirlərdən yalnız birinə. Bizə iki fikir verib, tərkibində ən azı iki tamamlıq var. Tamamlıqda yalnız biri qursa mürəkkəbdir. Baxın, yoldaşlar, iki dənə tamamlıq verib, iki dənə daha doğru fikir verib, iki fikrin birinə uyğun gəlməli. Deyir, təbaşiri götürüb lövhənin qırıqlarını yazmağa başladı. Baxın, nə etdi? Yazmağa başladı. Demək, təbaşiri götürüb lövhənin qıraqlarını yazmağa başladı. Baxın, yoldaşlar, nə etdi? Yazmağa başladı. Təbaşiri götürüb lövhənin qıraqlarını. Hansı təz necə təbaşiri götürüb? Nəyi? Lövhənin, baxın, lövhənin qıraqlarını. Elədir, yoldaşlar. Tərkibində ən azı iki tamamlıq var. Bu fikir uyğun gəlmədi. Tamamlıqda yalnız bir qursa mürəkkəbdir. Burada cəmi ilə bir dənə tamamlıq var. Yalnız bir qursa mürəkkəbdir fikrinə uyğun gəlir, elə deyilmi? Yəni, bunun heç bir fikrinə uyğun gəlir. Bizə deyir ki, tərkibində iki tamamlıq var. Tamamlıqda yalnız bir qursa mürəkkəbdir. Bizə iki fikrin birinə uyğun gəlməlidir. A variantı heç birisinə uyğun gəlməlidir. Yerdən təmiz bir daş götürdüm. Bax, nə etdim götürdüm? Nəyə götürdüm, daşı götürdüm? Haradan yerdən? Necə daş? Təmiz daş. Baxın. Elə deyil, yerdən təmiz bir daş götürdüm. Baxın, yoldaşlar, təbii ki, burada bir daş götürdüm, iki daş götürdüm, təyindir. Demək, zərfli, təyin, təyin, tamamlıq xəbər. Burada iki tamamlıq var, elə deyil, deyil, ən azı tamamlıq var. Yerdən, üzr istəyirəm, burada cəmi bir tamamlıq da daş sözü, elə deyil.
Bizə deyir ki, iki tamlığa uyğun gəldi, xeyr, uyğun gəlmədi. Yalnız bir qursa mürəkkəb uyğun gəldi, xeyr. Bax, burada cəmi bir də tamamlıq var. Daşı sözü verilən heç bir fikir uyğun gəlmədi. Elə deyilmi? Demək, B variantı gəl. Əslində, bu fikirlərin hamısı deyənlərdən xəbər verir. Baxın, yoldaşlar, xəbər verir. Nədən xəbər verir? Deyənlərdən, elədir, dəyərlərdən daha doğrusu. Nə xəbər verir? Fikirlərin hamısı. Baxın, fikirlərin hamısı. Hansı fikir? Bu fikir. Burada cəmi bir, demək, tamamlıq var, dəyərlər sözü. Deyir, ən az iki tamamlıq var, xəbər vermir. Yalnız bir qursa mürəkkəbdir, xəbər nədir bu, uyğun gəlmir. Mürəkkəb tamamlıq da yoxdur, iki tamamlıq da yoxdur. İki fikrin heç birisi uyğun gəlmir, elə deyilmi? Bax, bu variantda sildik. Amma babam söhbəti bitirdikdən sonra nə demək istədiyini anladım. Nə etdim anladım, nəyi anladım, nə demək istədiyini, nə demək istədiyini. Amma babam söhbəti bitirdikdən sonra, nə zaman, baxın, nə zaman, babam söhbəti bitirdikdən sonra, bu da sənin zaman zərfidir. Elə deyil, tövbə zaman zərfidir. Burada cəmi bir dənə tamamlıq var. Bizə deyir ki, iki tamamlıq var, xeyr yoxdur, uyğun gəlmir. Tamamlıq yalnız bir qursa mürəkkəbdir, burada cəmi ilə bir dənə tamamlıq var, uyğun gəlmədi. Bu da getdi. Qapını açarını şkafın altına qoyur və açarın üstünü örtürdü. Nə edirdi? Örtürdü. Bax, diqqətli oluruq. Nəyi örtürdü? Açarın üstünü. Elə deyib. Nə edirdi? Qapını açarını şkafın altına qoyur. Qoyur. Nə edir qoyur? Haraya qoyur. Şkafın altına. Yercəfli. Nəyi? Qapını açarını. Baxın, yoldaşlar. Bizə deyir ki, tərkibdə ən azı iki tamlıq var. Var. Birinci fikrimi ödəyir. Bəli, ödəyir. Tamamlıq yalnız bir qursa mürəkkəbdir, xeyr ödəmir. Bax, yoldaşlar, E bəndində sənin iki tamamlığın var və verilən iki fikirdən birini ödəyir. Tərkibində ən azı iki tamamlıq var, bəli, iki tamamlıq var. Açarın üstünü və qapının açarını. Yalnız bir qursa mürəkkəbdir, xeyr. İkinci fikrimi ödəməsə də birinci fikrimi ödəyir. Mənə də şərtdə deyir ki, iki fikirdən yalnız birini ödəsin. Elə deyir, sənin cavabın olduğu E variantı. Gəldik növbətiyə. Deyir, Rasim. Sən də atamın yazı işlərinə fikir yürüdərsən, yuxarıdakı cümlənin xəbərini kömək olsun sizə əvəz etsin. Baxın, yoldaşlar, fikir yürüdərsən, mən burada işlərinə fikir yürüdərsən. Mən fikir yürütmə ifadəsini kömək olsun sizə əvəz edirəm. Bax, bu ifadəni burada, baxın, fikir yürütmə ifadəsini mən kömək olsun sözünü əvəz edirəm. Elə deyilmi? Baxın, kömək ol. Mən bu ifadəni kömək olsun ifadə edirəm. Nə dəyişir, nə dəyişməz. Baxaq, yoldaşlar. Cümlənin məqsəd və intensiyonu növbəm. Fikir yürüdərsən, bu nəqli cümlədir, elə deyilmi? Kömək olu isə əmr cümləsidir. Demək, növü dəyişər, bəli. Dəyişərin qabanı yazdım, abi, bəli, növü dəyişər. Çünki fikir yürütmə nəqli cümlə olduğu halda, kömək olsa əmr cümləsidir. Məqsəd intensiyonu növü dəyişdir. Nəqli cümlədən çevrildi əmr cümləsinə. Anı yazdım birin qarşısına. Sonra, növbəti. Deyir cümlənin sonunda durğu işarəsi. Dəyişər, xeyr, dəyişməz. Nəqli cümlədə də nöqtə qoyursan, əmr cümləsində nöqtə qoyursan. Demək, B dəyişməz. B-ni yazdım ki. Cümlənin xəbərin ifadə vasitə olan sözün şəkili. Bəli, şəkil dəyişər. Biri xəbər şəkildi, biri əmr şəkildi. Dəyişər, bəli, dəyişər. C yazdım. Sonra, məcazi mən sözlərin sayı. Bəli, baxın, yoldaşlar. Fikir yürütmək məcazi olduğu halda, frazoloji birləşmədən məcazi olduğu halda, amma kömək etmək məcazi deyil. Demək ki, məcazi sözlərin sayı bəli dəyişir. Deyin, qabanı yazdım ki. Elə deyil, birdə dəyişərdə A, C, D, dəyişməzi isə yalnız B olacaq. Bizim cavabımız olacaq A, C, D, 2, B. Cavab olur, baxın, yoldaşlar, B variantı. Növbətiyə keçid edək. Hansı variantdan altına xətt çəkilən sözü çıxarsa, söz dəyişməsinin növü dəyişir. Baxın, yoldaşlar, bu dil ifadə düşəndə 90% üçüncü növ təyin söz dəyişməsi belə adlandırılır, köhnə adı ilə. Üçüncü növ təyin söz dəyişməsinin birinci tərəfini çıxaranda artıq dəyişə bilər. Necə? Baxın, yoldaşlar, deyir, onun ova getməsi hamı üçün sürpriz oldu. Baxın, onun getməsi, bu üçüncü növ təyin söz dəyişməsi, elə deyilmi? Onun getməsi. Və bunun arasında bir dənə yox, ha. 5 dənə, 10 dənə söz daxil etsək. Burada olsa da, olmasa da onun növünə təsir etmir. Yəni, mənim onun növə getməsi də üçüncü növdir. Bunu üçünsən, bu da üçüncü növdir. Növü dəyişmədi ki, xeyr dəyişmədi. Bu getdi. Qardaşı sənin bəzi fikirlərini eşitləndə çox sevindi. Baxın, yoldaşlar, deyir ki, sənin bəzi fikirlərini eşitləndə çox sevindi. Nə etdi? Sevindi. Kim sevindi qardaşı? Qardaşı nə zaman sevindi? Sənin bəzi fikirlərini eşitləndə. Baxın, yoldaşlar, zaman zərfliyi.
Yəni bu feil bağlama tərkibidir. Feil bağlama tərkibində feil bağlama demək bir dənə də söz olsa, 5 dənə söz olsa, yeni tərkibdir, elə deyilmi? Mən bunu silsəm də burada feil bağlama tərkibi qalır, silməsəm də bu getdi. Qazancını artırmaq üçün ölkənin ən böyük mədənində işləyən sahib, baxın, iş yerini dəyişdirmək istəyirdi. Nədirdir? İş yerini dəyişdirmək istəyirdi. Bax, istəyirdi. Kim istəyir? Sahib istəyirdi. Hansı sahib? Baxın, qazancını artırmaq üçün ölkənin ən böyük mədənində işləyən sahib. Feili sifət tərkibi. Tərkibində 5 dənə söz olmasın, 4 dənə söz fərqi nədir ki? Mən bunu silsəm də, burada feili sifət tərkibi var, silməsəm də. Bu da getdi. Yalqız qalan əli mənim ona bağışladığım evdə yaşayırdı. Yaşayırdı. Kim yaşayırdı? Əli. Əli hansı əli? Yalqız qalan əli. Harada yaşayırdı? Evdə yaşayırdı. Hansı evdə? Mənim ona bağışladığım evdə. Baxın, yalqız, mənim ona bağışladığım feili bir feili sifətdir və feil sifət tərkibidir və bunun əvvəlində mənim sözünü silsəm də bu feil sifət tərkibidir, silməsəm feil sifət tərkibidir. İndi E-yə baxalım. Düşünürdü ki, niyə deyirdi düşünürdü? Bizim torpağı yaxşı qulluq etməyimiz, baxın yoldaşlar, bizim etməyimiz üçüncü növ təyini sözləşməsidir, elə deyil. Çünki yəli çal və mənsubə şəkildirsə. Yada saxlayaq, bax, üçüncü növbə sən birinci tərəfin sinəndə avtomat qartuğu məsdər tərkibinə çevirə biləcək. Bizim qulluq etməyimiz üçüncü növbə olduğu halda, biz burada bizim sözünü silsə, torpağa qulluq etməyimiz, artıq torpağa qulluq etmək çevrilir məsdər tərkibinə. Aydın oldu mu? Bax, üçüncü növ, bizim torpaq, bizim qulluq etməyimiz, üçüncü növ təyin sözləşmə olduğu halda, mən burada bizim sözünü silsəm, qalıb burada nə? Məsdər tərkibi qalır. Artıq, demək, cümləni çıxarsaq, sözləşmə növ dəyişir, bəli. Bayaq sözləşmə növə ismi birləşməkdir, bizim qulluq etməyimiz isə olur nə? Feili birləşmə, yəni məsdər tərkibi olur. Cavab olacaq, demək, eyim variantdır. Növbət suala keçdik. Deyir, kimi qoşması haqda doğru fikirlə seçin. Cümlədə qoşulu sözləşdə zaman mənasını ifadə edə bilər. Bəli, deyirəm ki, səhərə kimi yatmadım. Elə deyil. Dünənə kimi səni gözləmişəm. Zaman məzmunu bildirə bilər. Demək, doğru fikir deyirsə, biz birin qarşısında yazırıq. Demək, doğru. Qoşulduğu sözləşdə tərcəkə zərfi rolunu çıxış edə bilər. Şey, tərcəkə zərfi deyil, zaman ola bilər. Tərcəkə olmur. Demək, doğru fikir deyirsə, olmur. Xəbər şəkilçisi qəbul edə bilər. Bə, deyirəm ki, bunlar, bax, nə deyirəm, bax, deyirəm, bunlar sənin kimilərdir. Kimilərdir. Dırdır ki, qəbul edir. Elə deyir, mən sənin kimiyəm. Sənin kimiyəm. Kimi və sonunda şəxsonluğu artıra bilərik. Xəbər şəkilçisi artıra bilərik. C-də doğrudur. Əgər cümlədə varsa, mütləq adlıq və yəlik halısı qoşulub, xeyr, jönlüyə də qoşula bilər də. Deyir, mütləq adlıqdan yəliyə qoşulub. Jönlüyə qoşa bilmərəm ki, evə kimi getdim. Elə deyil, səhərə kimi yatdım. Bu yanlış fikirdir. Qoşulduğu sözlə birlikdə cümlə müqtəlası ola bilər. Bəli, deyirəm ki, məsələn, sənin kimilər az tapırlar. Kim az tapılar? Sənin kimilər. Gördün necə yoldaşlar? Bax, sənin kimi orada müqtədə oldu. Sənin kimilər, məsələn, dərs oxumur. Nedir? Oxumur. Kim oxumur? Sənin kimilər dərs oxuyur və yaxud da ali məktəbə hazırlaşır, miqa hazırlaşır və s. Müqtədə ola bilər, böyle ola bilər. Demək, doğru variant da orada A bəndi, C və E variant. A, C və E variantı. Bizim cavabımız oldu E variantı. Belə dəyərli yoldaşlar, maraqlı suallar sizlərlə paylaşdıq. İnşallah növbəti gündə növbəti bir sınav izahı sizlərə təqdim edəcəm. Diqqətinizə görə təşəkkür edirəm. Salam dəyərli müəllimlər, MİQ imtahanına hazırlaşan dəyərli müdavimlər. Bu videomuzda da model suallar 7-nin sizə izahlarını göstərəcəyik. İnşallah hər videoda da dediyimiz kimi zəhmət olmasa kanala abunə olun, videolarımızı bəyənin, paylaşın ki, siz də bizə dəstək olasınız. Dəstəyiniz üçün təşəkkür edirəm. İndi isə gəlin vaxt itirmədən suallarımızın izahına başlayaq. Birinci sualımızdan başladıq. Deməli, nə deyir bizə? Birinci dəqiqə sualımızı tam ekrana gətirək. Aha, avtomobilin nömrəsi 5 rəqəmlidir. Nömrənin, baxın, 5 rəqəmlidir. 1, 2, 3, 4, 5. Düzdürmü? Nömrənin ilk 3 rəqəmi eynidir. Son 2 rəqəmi isə eynidir. Gəlin belə deyək də, bax, A, A, A. Bunlar bir yerdədir, yəni eynidir, eyni rəqəmində. Məsələn, 2, 2, 2, 4, 4, 4, 5, 5, 5. Son 2 rəqəmi isə eynidir.
Yəni fərqlidir. Bunlar bir-birindən, bu A ilə B bir-birindən fərqlidir. Bunlar ikisi eyniliyi təşkil edir, bunlar da 3-ə. Bütün rəqəmlərin cəmi birinci və sonuncu rəqəmlərdən düzəlmiş iki rəqəmlərlə də bərabərdir. Birinci rəqəm A-dır, sonuncu rəqəm də B-dir. Yəni iki rəqəmli bir AB ədədi var, düzdürmü? Bu AB ədədini yazdım burada. Bütün rəqəmlərin cəmi. Bax, A, üstə gəl A, üstə gəl A, üstə gəl B, üstə gəl B. Bərabərdir nəyə? Bax, bu iki rəqəmlə də. Həmin nömrənin rəqəmləri cəmin tap. Rəqəmləri cəmin nə deməkdir? İki rəqəmlə də tap deməkdir. Bu. Bax, bunu sadələşdirəm. 3 dənə A neçə edir? 3 A, üzərinə gəlinsin 2 B. Bunu yazdım. Yəni, 2 dənə B, 3 dənə A. Bunun açılışı biz necə demişdik? Bu onluq mərtəbəsidir, bu təklik mərtəbəsi. Yəni 10A üzərinə gəlinsin bir dənə B, yəni B. Bunu da mən burada açılışını yazdım ki, rahat bir ifadəmi həll edə bilim deyə. Aha, bunu da yazdıq. A-ları bir tərəfə, B-ləri bir tərəfə yığacam. Bu 2B burada qalır. Bu B-ni mən digər tərəfə keçirdirəm, olur çıx B. 10A burada qalır. Bu 3A-nı da bu tərəfə keçirdirəm, olur çıx 3A. Düzdürmü? Hə. Bunun davamını belə yazaq. 2B-dən B çıxanda qalır 1 dənə B. 10A-dan da 3A çıxanda qalır 7A. Deməli, nə imiş? B 7A-ya bərabərmiş. Bir dənə fikir verin, zəhmət olmasa. Bir dənə diqqətlə baxın. AB ədədini yazdım, düzdürmü? Bax, fikir verin. Bax, 7-ni A-ya vurmuşam, B eləyib. Deməli, A 7-dən kiçik bir ədəddir. Yəni, kiçik ədəddir ki, onu hələ 7 dəfə öz-özünə vurmuşam, gəlib B-yə çatıb, belə deyə. Buna seçmə üsulu deyirlər. Yəni, seçmə üsulundan biz A-nın, B-nin nə olduğunu tapmalıyıq, düzdürmü? Və A, B də yalnız rəqəm ola bilər. 0-dan 9-a kimi rəqəmlər. Məsələn, burada deyim, 15 olsun, 25 olsun, qətiyyən. Burada ancaq nə ola bilər? Rəqəm ola bilər, bəli. Gəlin, ən kiçik rəqəmdən başlayaq. 0-ı qoya bilərəm A-nın yerinə, qətiyyən xeyir. Bunun yerinə 0 qoysam, B-də olacaq, 0-0. Elə bir ədəd iki rəqəmlə ədəd yoxdur. Ümumiyyətlə, ədəd iki rəqəmlə ədəd 0-la başlaya bilməz. Deməli, ən kiçik A-nın yerinə 1 qoysam, 7 vur 1. B-də neçə olacaq? Olacaq 7. Düzdürmü? Birinci hal bu. İkinci hal, A-nın yerinə 2 qoysam, 7 vur 2. B olacaq neçə? Yəni 7 vur 2, 14. Axı, mən dedim, axı, B-nin yerində rəqəm ola bilər. İki rəqəmlə ədəd ola bilməz. Deməli, yeganə bir dənə hal mümkündür. A-nın yerində 1 olmalıdır, B-nin də yerində o zaman məcbur 7 olmalıdır. Cavab neçə elədir? Cavab elədir 17. Həqiqətən də bax belə. 1, 1, 1, 7, 7. Gəlin toplayaq. 7 ilə 7, 14, 14-ün də üstü 3 dənə 1, yəni 3, yəni edir 17 edir, həmin ədəddə ilə 17 imiş. Cavab 17, birinci sualda. Keçdi indi D variantı idi də, bəli, 17 D variantı. Keçdi indi ikinci sualımızın izahına. Maraqlı bir hovuz boru məsələsidir, gəlin baxaq. Deməli, şəkildəki borulardan biri çənə dəqiqədə 40 litr su doldurur. Bax, görürsünüz, bu dəqiqədə 40 litr bura su doldurur. Digər boru isə çənin 3-də 1-inə, digər boru isə çənin aşağıdan 3-də 1-inə birləşdirilib və o dəqiqədə 20 litr suyu boşaldır. Çən 240 litr su tutur, borular eyni zamanda işləsələr, çən neçə dəqiqəyə dolar? Və fikir verin, adətən bu tipli suallarda biri doldurur, biri boşaldır və borular eyni zamanda açılır və eyni zamanda işləyirlər və eyni zamanda da proseslərin bitirirlər və adətən biz sualları belə görmüşük, düzdürmü? Amma ki, bu fərqlidir. Həmin o borular, məsələn, çənin altında olur da, çənin altından boşaldır da. Orada hə, standart üsulundan həll edirdik. Amma burada bir dənə diqqət eləməyimiz artıq bir dənə əlavə bir məqam var. Bax, diqqətlə baxın, deyir ki, bu boru var, bu boru çənin 3-də 1-indən birləşdirilib. Deməli, çən 3 yerə bölünüb, bunun 3-də 1-i bax bu hissədir. Deməli, bax, başlayırıq. Bax, ya Allah, başladıq. Bax, su gəlib hələ bura çatana kimi boşalma baş verməyəcək. Yəni, axı, gəlib kranta dolmalıdır ki, krantın ağzına dolmalıdır ki, bax, buradan da su boşalsın. Bura kimi gələnə, bax, bu hissiyə çıxana kimi, suyun səviyyəsi bu hissiyə çıxana kimi heç bir su boşalması falan baş verməyəcək. Çünki krant yoxdur, axı, krant yuxarıdadır, qabın dibi bütöydür. Ora nə qədər su toçsan, dolacaq. Bax, başladıq, bax, başladıq. Deməli, nə var? Çən 240 litr su tutur, düzdürmü? Çən 240 litr su tutur. Bax, bura gələnə kimi çənin 3-də 1-i dolmuş olacaq, bax, çəni 3 yerə ayır. Bu, birinci hissə, bu da 1, 2, 3-cü hissəni mən yazdım, düzdürmü? 1, 2, 3-ü yazdım, bəli, yazdım.
Sən gəlib bu su səviyyəsi boruya dolanda kimi sənin 3-də 1-i dolacaq. Sən 240 litr isə 240-ın da 3-də 1-i necə tapacam? 240-ı böləcəm 3-ə, vuracam 1-ə. 240-ı da 3-ə böləndə 80, 80-ı da 1-ə vuranda elə 80. Deməli bax dəyərli müəllimlər, bura 80 litrdir, düzdürmü? Bu yerdə qalan 2 dənə olacaq 160, yəni 80-80 və yaxud da 240-dan 80 çıxdınız, elədi neçə? 160. Aha, bunu bildik. Əla, gözəl, super. Bəs sonra bax fikir versiniz, bunu dolduran bu boruydu, düzdür? Dəqiqədə 40 litr su vurur, düzdürmü? Əgər 80 litr dolursa neçə dəqiqə getməlidir? Bax, 1 dəqiqəyə 40 litr doldurur. Bəs əgər 80 litr uje çənin dolubsa neçə dəqiqə zaman keçir? Təbii ki, 80-i 40-a böləndə 2 dəqiqə. Aha, uje mənim 2 dəqiqə zamanım gedib. Bax, bu yuxarıda yazıram. Artıq mənim 2 dəqiqə zamanım gedib. 2 dəqiqə artıq başlayıb. Hə, artıq bundan sonra gəldi ki, bura doldu ya, və bura doldu ya. Burdan sonra artıq yenə də burdan dolacaq, burdan boşalacaq. Artıq bunu qabın dibi kimi fikirləşib bu hissəni, növbəti hissənizə standart həll elədiyimiz qayda ilə həll eləyə bilərik. Necə ayməlin, baxa. Və fərz elə ki, bura getdim. Bura dolduq, elə bil bir necə deyərlər, təməl oluşturdu da, çənin dibində bir təməl, qalın bir təməl oluşturdu. Bura olduğu kimi qalacaq. Fərz edin ki, bura elə bir çənin bir hissəsi oldu. İndi çənin hissəsi nə qədər olacaq? 160. Dəqiqədə bu 40 doldurur, bu isə 20 litr suyu nə qayırır, boşaldır. Mən nə edirdim? Bax, bir dəqiqə nə qədər doldur? Bax, biri 40 doldurur, biri isə 20 boşaldır. Bir dəqiqə nəticədə neçə litr dolmuş olacaq? 40 çıxılsın 20. 40-dan da 20-ni çıxıram, 40-dan da çıxıram 20-ni, bərabərdir 20. Deməli, elə hər dəqiqədə 20 litr bu dolacaq. Çünki nəyə görə? Bu 40 dolduracaq bura kimi. Bu da nə qayıracaq? Bu, buradan doldurur. Doldurur. Buradan da axır gəldi, ucaq krantın səviyyəsindədir. 20 də buradan boşaldır. Bir dəqiqə bu 40 tökəndə o 20 boşaldır. Nə qədər qalır? 40 çıx 20. Qalır yenə də 20. Deməli, hər dəqiqədə bu hissə dəqiqə başına 20 litr dolacaq. Və buranda biz hesabladıq 160 dəqiqədə. Bax, bu hissə, bu iki qısaq olan hissə. 160-ı da mən, 160 litri də mən görə hələ necə dəqiqə dolar? X dəqiqəyə 20 litri də 1 dəqiqəyə doldururdu. Bax, deməli, 160 litri görə neçə dəqiqəyə dolduracaq? 1 dəqiqə 20 litri doldurdu. 40-dan 20-ni çıxdım. Bunun üçün edəcəm düz mütənasib. Çarpaz da vura bilərsiniz və yaxud da standart qayda 160-ı bölü 20 eləyəcək 8 dəqiqə. Deməli, bunun bu hissəsində dolmağı 8 dəqiqə çəkər. Bu hissəsində, bax, bu mavi hissəsində dolmağı nə qədər çəkərdi? 2 dəqiqə çəkərdi. 2 üstə gəl 8. Neçə eləyir? Bərabər eləyir 10-a. Cavab hansı oldu? Cavab B variantı oldu. Deməli, 10 dəqiqəyə dolar. Yəni, borular eyni zamanda işləsələr, sən neçə dəqiqəyə dolar? 10 dəqiqəyə dolar. İkinci sualımız da belə getdi. Keçdi, indi üçüncü sualımızın izahına baxaq. Deməli, üzr istəyirəm. Sahəsi 63 kvadrat kilometr olan bərabər kvadratlardan ibarət yolun ətrafına yarım saata gedən maşının sürətini tapın. Bax, fikir versiniz. Bu, bir dənə yoldur. Elə bir, belə bir şey fikirləşin ki, belə bir sahəli bir yoldur. Fərz edin ki, məsələn, bura bir yaşayış məntəqəsidir. Yaşayış məntəqəsinin həmin bu kvadratdan ibarət bu yolun, bu yolu ətrafına bir dənə maşın gedir. Görürsünüz, maşın bu hissəni gedir. Maşın bu hissəni yarım saata gedərsə, deyir, maşının sürətini tap, maşının başlanğıcı bura olsun. Bu fikir verir, bu sizə nəyi xatırlatdı? Məsələn, məhv deyil, maşının getdiyi bu qıraq yol, nə idi? Həmin fiqurun perimetri. Deməli, biz birinci həmin fiqurun perimetrini tapmalıyıq. Sonra onun zamanı ilə maşının sürətini tapmalıyıq. Bu ikinci etapdır. Birinci etapdırsa, gəlin bu kvadratlardan bir şey çıxardaq. Bax, sahəsi 63 olan bərabər kvadratlar. 1, 2, 3, 4, 5, 6, 7. 7 dənə kvadratın sahəsi nəyə bərabərdir? 63 kvadrat kilometrə. Yaxşı. Bəs bir dənə kvadrat neçəyə bərabər olar? Bir dənə kvadrat da 63-ü bölün neçəyə? 7-yə. Bu deyiləcək 9 kvadrat kilometr. Yaxşı. Deməli, bir dənə kvadratın, və onu biraz böyütdüm burada, bir dənə kvadratın sahəsi 9-dur. Əgər kvadratın sahəsi 9-sa, deməli, onun tərəfi neçədir? Kvadratın sahəsi nə idi? Onun tərəfin tərəfinə vursan. Hansı ədədi bir-birinə vuranda, eyni bərabər ədədi bir-birinə vuranda 9 edir? Təbii ki, 3-ə. Deməli, kvadratın tərəfi 3-3 imiş. 3-3-3-3 imiş. Düzdürmü? Bəli. Hə, bütün kvadratlar da bərabər. Deməli, bunun bu tərəfi 3, bura 3, 3, bu hissə 3. 3, 3, 3, 3, 3. Əslində, birbaşa da hesablayıb sayıb 3-ə vura bilərəm. Prosta əyanilik olmaq üçün mən belə 1-1 göstərirəm. Aha. Hə, indi gələk görək perimetr neçə oldu? Bax, 3-lərin sayını sayıram. 1,
2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16. 16 dənə nə var? 16 dənə 3 var. 16-nı da mən nə eləyirəm? Vırıram 3-ə. Cavab neçə eləyir? 48. Bəli, deməli 48 kilometr nə imiş? 48 kilometr. Bütün bu xətlərin, bu yolun ümumi nə imiş? Uzunluğu imiş. Yaxşı, aha. Bəs yaxşı, indi gəldik əsas məsələ. Dedin ki, müəllim, bax, yolu tapdım. 48 kilometrlik bir yolu, həmin bu yolu, bu yarım saata, yəni 30 dəqiqəyə gedər. Yaxşı, 30 dəqiqə gedər. Bir dənə buranı silim, bizi çaşdırmasın. Hə. Bəs bunun sürətini, maşının sürəti deyəcək Sahil müəllim, o nətər olur ki, 48-dür elə cavab, xeyr. Maşının sürəti mən nə demişəm, həmişə demişəm ki, maşının sürəti o deməkdir ki, bu 1 saata neçə kilometr yol gedir. 1 saatı nə qədədir? 60 dəqiqədir. Tənasürdə həmişə dəqiqəni dəqiqəyə, yəni ifadələr eyni olmalıdır. Mən burada dəqiqə yazım, burada saat yazım, olmaz. Burada deyən yazdım x. Bax, fikir verin, 30 dəqiqəyə 48 kilometr gedir, yəni 1 saatin yarısına 48 gedir. 1 saat nədir? 2 dənə 30 dəqiqə. Yəni, elə bir 2 dənə 48 edəcək. Yəni, 48 vurulsun 2, bu da bərabərdir neçə? 96-ya. Cavab eləyir 96 kilometr saat. Yəni, maşının sürəti. Bunu tənasülə necə taparsınız? Tənasül, əgər belə yadınıza düşməsə, ən primitiv yol bu idi. Amma yadınıza düşməsə, tənasülə necə tapsan? 30-u vurursan x-a, bərabərdir 48-i vurursan 60-a. 48-i gəlin 60-a vuraq. 48 vur 60 bərabərdir 2880. Bunu da bölürəm 30-a. Bunu da bölürəm 30-a. Cavab neçə eləyir? 96. Gördünüz, yəni x bərabərdir 96. Şüa cavab B variantı. Amma ən primitiv üsul elə mən dediyim üsuldur. Cavab 96, yəni 3-cü sualda B variantı idi. İndi isə keçirik biz neçənci sualımıza? 4-cü sualımıza. 4-cü sualımızda maraqlı diaqram və qrafik sualıdır. Diqqətlə baxın, imtahanda düşə bilər. Sözcə, bu biraz sadədir, amma imtahanda biraz da daha mürəkkəb versiyada da düşə bilər. Diaqramda tacirin 3 növ aldığı malların, 3 növ aldığı malların qiymətlərinin miqdarı göstərilir. Dairəvi diaqram və verilmiş qrafik əsasən A-nı tap. Bax, fikir verin. Birinci növ mal diaqramda, bu diaqram ümumilikdə, bu həmin bu dairəvi diaqram cəmi neçə dərəcədə, çevrənin dərəcəsində bu 360 dərəcədə, düzdür mü? Bax, fikir verin, birinci növ mallar 105 dərəcə, ikinci növ mallar 85 dərəcə, bəs üçüncü növ mallar neçə dərəcə olar? Bax, 105-dən 85-i toplayırıq, neçə eləyir? 105-dən 85-i toplayan da eləyir 190, 360-dan da 190 çıxanda 170 eləyir. 360-dan da mən 190 çıxıram, cavab 170 eləyir, düzdür mü? Bu elədir 170. Yaxşı, kalkulator ona görə istifadə edirik ki, birdən də danışa-danışa, məsələn, birdən texniki səhv olar deyə, sizdə də çaşqınlıq yaratmasın deyə, əslində sadədə nə var, yəni 170-i biz dilimizlə deyirik, sadəcə burada da göstərdik ki, yəni hə, insan orada xəta etmə ehtimalımız var. Birdən, məsələn, 170-in əvəzində çaşıb, məsələn, 180 deyərik və s. Yəni, məsələmiz səhv getməsin deyə dəqiqləşdirmək üçün. Çünki belə, video çəkə-çəkədə hesablamaq da asan iş deyil. Yəni, həm danış, həm hesabla, həm sualı oxu, həm videonu idarə elə. Bu da yəni asan iş deyil. Ona görə bunu da dedim. Belə, 170 dərəcə nədir? Üçüncü bizim hissəmizdir. Deməli, üçüncü malımız ümumi hissənin 170 dərəcəsini tutur. Aha, indi diqqətlə baxaq. Deyəm, diqqətlə baxaq. Gəldi məhsula. Bizdə nə istəyir? A-nı tap. A, bu diaqramı izləyin bir dənə zəhmət olmasa, dəyərli müəllimlər. Bu, ikinci məhsulun dərəcəsi, daha doğrusu puludur. Və indi diqqətlə baxın. Bax, ikinci məhsula, bax, yazıram, ikinci məhsulun dərəcəsi neçədir burada? 85 dərəcə. Bax, 85 dərəcəlik məhsul A manata, A AZ-nə bərabərdir, düzdür mü? Bax, indi istədiyiniz birinin tuşlaşdıra bilərsiniz bunu. Gəl, üçüncü məhsulundan tuşlaşdıraq. Üçüncü məhsulun dərəcəsi neçə idi? Tapdım 170 dərəcə, düzdür mü? 170 dərəcə tapdım. Üçüncü məhsula nə qədər pul xərcləmişəm? 510 manat pul xərcləmişəm. Yəni, bizdən istəyir ki, A nə deməkdir burada? Deyir, A-nı tapa, yəni A bərabərdir sual. Yəni, ikinci məhsula nə qədər pul xərcləyib? Bu nisbətdir də. Nisbət, yəni eyni bir anlayışdır, o deməkdir. Hə, indi gəlin tənasübdən baxaq. Bax, tənasübdən həll edəcək, düzmü tənasüb deyilir bu. 85 dərəcə A manatdırsa, 170 dərəcədə 510 manatdır. 85-i, daha doğrusu 170-i vururam A-ya, bərabərdir 85 vurulsun 510. Aha, indi 85-i 510-a vuraq birinci.
Deməli, dəyərli müəllimlərimiz, 85-i mən vururam 510-a, cavab eləyir 43.000 neçə? 43.350. 43.350-ni də A-nı tapmaq üçün 170-ə böləcəm. Böl 170. Cavab neçə edir? 255. A bərabərdir nəyə? 255-ə. Cavab elədi neçə? 255. Baxaq görə variantlarımızda varmı 255? Bəli, B variantında 255 var imiş həqiqətən də. Cavab 4-cü sualda da B variantı etdi. İndi isə keçirik neçənci sualımıza? 5-ci və sonuncu sualımıza. Deməli, A, B, C məntəqələri verilmiş sırayla düz xətt üzərindədir. Aha, bir dənə mən burada bir dənə düz xətt çəkdim. A, B, bu da nədir? Bir dənə C məntəqəsi. Deyir, sürətləri 1/4 nisbətində kimi, yəni 1/4, yəni 1/4 nisbət deməkdir də bu. 1/4 nisbətində kimi olan iki avtomobil B-dən eyni anda əks istiqamətdə, eyni anda əks istiqamətdə nə qayırlar, hərəkətə başlayırlar, düzdürmü? Sürəti çox olan avtomobil A məntəqəsinə çatdı. Deməli, sürəti çox olan, bir dənə fikir verin, həmişə burada bir dənə belə bir şey var. Bax, sürəti çox olan hansıdır? Bax, məsələn, buna K ilə işarə eləsəm, biri olacaq 4K, biri olacaq 1K. Yaxşı, kiçiyin sürəti budur, böyüyünün sürəti budur. Heç bu K bizə əslində lazım olmayınca, bunun çox asan bir yolunu deyəcəm sizə, narahat olmayın. Bax, 4K, 1K, düzdürmə? Bax, sürəti çox olan həmişə, məsələn, 4 olan, 1/4 bir sürətlə deməkdir. Məsələn, tutaq ki, məsələn, məsələn, belə deyək də, 3 ilə, məsələn, 12. Məsələn, birinin sürəti əgər 3 olsa, məsələn, biri 12 olarsa, bunların sürətləri 1/4 nisbətində olacaq. Yəni, kiçiyin sürətin böyüyünün sürətlə böləndə, hər tərəfi kəsir kimi baxsa, 3-ə böləndə, bunu 3-ə böləndə 1, bunu 3-ə böləndə neçə eləyir? 4. Yəni, 1/4. Bu 4-də 1, axı 1/4 deməkdir. Hə, yəni bu o anlayışdır. Bu nisbəti birinci izah edəyim görə hələ bu nə deməkdir? Söz yox, bunu dərslərdə biz deyirik, izah eləyirik. Sadəcə bir dənə ön baxış elədik bu mövzuya. Bir dənə elə belə ötərəngi üstündən keçdik. Aha. 1/4 nisbətində bunu qoyduq biz. Aha, indi onunla işim yoxdur. Bax, bu sürəti çox olan avtomobil fərz edin ki, qırmızı ilə göstərəcəm. Deməli bunlar eyni anda çıxıblar. Sürəti çox olan avtomobil bax gedib A məntəqəsinə dəyib. Sonra C-ni qaydaraq, C-yə çatanda və C-yə çatanda həmin bu mavi ilə göstərəcəyim bu maşında o vaxta kimi gəlib buna qayırıb C-yə açadım. Bax, fikir versiniz, eyni vaxtda başlayıblar. Bu sürəti kiçik olan ikinci avtomobil nə qayırıb? Buradan, bax, bu hissədən bura gələnə kimi, bu gedib buradan hələ bir dənə də dairə vurub gəlib bura çıxıb. Yaxşı görün, nə boyda böyük bir sürətə malikdir. Amma eyni anda çıxıblar, eyni anda çatıblar. İndi bizdə nə istəyir? Deyir ki, AC məntəqələrin arasındakı məsafə, AC məntəqələrin arasındakı məsafə 180 km olduğuna görə AB məsafəsini tapın. Bir dənə diqqətlə baxın. Mən bu AB-yə bir dənə gəldim, məsələn, bu qırmızı ilə göstərək ilə. AB-yə mən bir dənə kiçik A hərfi ilə işarə edəcəm. BC-də kiçik bir dənə B hərfi ilə işarə edəcəm. Bir dənə fikir verin. Sürəti kiçik olan avtomobil yalnız burdan B-dən C-yə gedib. Yəni onun qət elədiyi məsafə nədir? Onun qət elədiyi məsafə bir dənə B yoludur. Bitdi. Qulaq asaq. Diqqətlə qulaq asaq. Aha, B yoludur, bunu bildik. Bəs bu sürəti böyük olan birinci avtomobil var, bu qırmızı ilə oxladığımız, işarə elədiyimiz həmin bu avtomobil var, o hansı yolları gedib? Bir dənə fikir versin, o bir dənə A-nı gedib. Gördünüz, o bir dənə A-nı burdan gedib. Aha. Sonra bir dənə də burdan bura qayıtmaq üçün A-nı ikinci dəfə gedib. Ay, sağ ol. Aha. Sonra burdan bura getmək üçün də bir dənə B-ni gedib. Gördünüz? Bu fikir versiniz, birincinin o sürəti çox olan avtomobilin getdiyi yol budur. Bunun getdiyi yolsa budur. Bunların zamanları bərabərdir. Yəni, eyni zamanda gediblər. Deməli, bax, diqqətlə qulaq asaq. Bax, diqqətlə qulaq asaq. Bunun getdiyi məsafə bu, bunun getdiyi məsafə bu. Bunun surəti bundan əgər, bax, əgər eyni anda çıxıblar, heç bax, 4K-ya 1K, bunun çox müxtəlif həll üsulları var. Sadəcə, ibtidai sinif proqramı səviyyəsindən kənara çıxmaq istəmirəm. Daha primitiv yolla izah eləmək istəyirəm. Bir dənə baxın, eyni anda çıxıblar, fərz edin ki, heç belə əyri-yürü yoldur. Burdan bura kimi gedir, bu da burdan bura kimi gedir. Məsafələr fərqlidir, amma zamanlar eynidir, bax, zamanlar eynidir. Eyni vaxtda çıxıblar, eyni vaxtda tutarıblar. Çünki nə deyir? C-yə çatanda digərdə C-yə çatır, yəni ikisi də eyni anda çatıblar, düzdürmü?
Əgər zamanlar eynidirsə, bunun sürəti bundan 4 dəfə çoxdursa, deməli getdiyi məsafə də zaman eyni olduğuna görə məntiqlə bunun getdiyi məsafədən bunun getdiyi məsafədən nə qədər olacaq? 4 dəfə çox olacaq. Yəni bax bu məsafədən 4 dəfə çoxdur. Yəni bu kiçikdir. Yəni 2a, 2 dənə a üstə gəl b bərabərdir bunun 4 qatına. Çünki bundan 4 dəfə çoxdur. Yəni 4 vur b-yə bərabərdir. Aha, a solubunu yazdıq. Diqqətlə yazdıq. Bizdə nədir AB məsafəsinin? AB məsafəsi nə idi? Yəni bu A-nı tapın deyir bizə. İndi baxaq. Bax 2A burada qalır. Bu B digər tərəfə keçir, qalır nə? 3B. Düzdürmə, qaldı 3B. İndi diqqətlə qulaq as. Deyəcək Sami müəllim, axı mən burada nətər nəticə çıxaracağam? Nə rahat olmayaq. Biraz çətin və düşündürücü sualdır. Ona görə diqqətlə qulaq asaq. Bax bu ifadə mənə lazım olacaq. Bax bu ifadə mənə lazım olacaq. Bax burada A ilə B-nin cəmi nəyə bərabərdir? Bunu boş-boşuna verməyib ki bizə bərabərdir 180-a. Düzdürmə? A ilə B-nin cəmi, bax bütün bu məntəqəni, bu hissəni verir, 180 eləyir. Bax buradan gəlin bir dənə istədiyimiz bir əvəz etməkdir. A-nı əvəz eləyir. A nəyə bərabərdir burada? A 180-dan çıx B-nə. Çünki B-nin digər tərəfə keçəndə bir dənə A buna bərabərdir. Yəni 180-dan çıx B-yə bərabərdir. Düzdür? Bəli. İndi A-nın bir ifadəsini gətirək burada yerinə qoyaq ki, qoy məhsulumuz, dəyişənimiz bir dənə olsun ki, rahat tənliyimizi həll edək. A-nın yerinə də bax bu ifadəni yazacağam. 2 vurulsun. A-nın yerinə nə yazacağam? 180-dan çıx B. Mötərizə daxilində təbii ki 180 çıx B bərabərdir nəyə? 3B-yə. 3B-də olduğu kimi qalır. Aha, indi artıq bir dəyişənli tənliyi də gəlir həll edək. 2-ni vurdum 180-da, elədi 360. Çıxılsın 2B, yəni 2-ni paylama ilə vurdum paylama qanunu ilə bərabərdir 3B-yə. 360 bərabərdir. 2B-ni digər tərəfə keçirəndə olacaq 3B üzərinə gəlsin 2B. Bu da bərabərdir 5B-yə. 360 da daha doğrusu B də bərabərdir 360-ı da 5-ə böləndə cavab eləyir 72. Ayso cavab eləyir 72. B bərabərdir 72. Düzdürmü dəyərli müəllimlər? B yolu 72 kilometrdir. Gördünüz nə asan tapdıq? B 72-dirsə, mənim AB-ni, yəni A-nı istəyir. Cəmləri 180 idi. Bunu tapmaq üçün nə edəcəm? Mən bu hissədə nəyə bərabərdir? 180-dan çıxacağam 72-ni. Bu da bərabərdir 108 kilometr. A da bərabərdir 108 kilometrə. Yəni cavab E variantı elədi. Çox möhtəşəm bir sual idi. Sualların mənbəyi də nə biləm, Əlləzov, Prestij, sonra MHM kimi nəşrlərdən istifadə olunub bu suallarda. Ümidvaram ki, sizə faydası toxundur bu sualların və izahlarımızın. Uğurlar arzulayıram hər birinizə. Diqqətiniz üçün minnətdaram. Sağ olun, Allah amanında.